orqanizmə aid olan prokaryot orqanizmlərdir. Bakteriyaların demək olar ki, gözlə görünməyən bir orqanizmlərdir. Bakterioloji xəstəliklər vərəmliya, anginadır, qripdir, taundur. Bu kimi xəstəliklər əsasən bakterioloji xəstəliklərdir. Viruslar isə demək olar ki, çox kiçik orqanizmlər olub və həyat formalarına görə nükleer turşularından və zümal molekullarından təşkil olunmuşdur. Yəni, təşkil olunmuş kapsitlərdən, yəni üzərinin kapsit örtüyü ilə örtülmüş orqanizmlərdir. Demək olar ki, bunlar canlıların hesabına inkişaf edən orqanizmlərdir. Canlının hesabına inkişaf edən orqanizmlərdir. Bütün viruslar hüceyrəyə daxil parazitdirlər. Yəni hüceyrə hesabına, deməli hüceyrəyə daxil olaraq orqanizmdə inkişaf edirlər. Hər bir xəstəlik, ümumiyyətlə yoluxucu xəstəliklər müxtəlif yollarla insan orqanizminə yoluxa bilir. Misal olaraq insanın öz həyatına və diaqnozuna münasibətindən asılıdır. Zaman keçdikcə,
organizmin mübarizəsi immun sisteminin zəifləməsinə gətirib çıxarır və opportunistik adlanan bir çox infeksiyalara, vələm, pneumoniya və s. və bədxəstəvi şişlərə qarşı insanın həssaslığı artır. Hiç diagnozu bir müsbət insanlara o zaman qoyulur ki, onda C4 hüceyrələrinin miqdarı o səviyyə qədər azalır ki, xəstəliyin klinik əlamətləri infeksiyalar yaxud onkoloji xəstəliklər şəklində aşkar olunur. Xəstəliyin hazırda letallıq göstəricisi 100%-dir. Hiç zamanı ölüm və ya infeksiyalardan ya da bədxəstəli şişlərdən və onların yayılmasından baş verir. Hiç xəstəliyinə yolunma əsas üç yolla baş verə bilir. Yolunma üçün kifayət qədər deyil, organizmin 4 əsas mahiyyəsində olur. Qan, ikinci yolu, o yolu damarlarda infeksiyalar yolu ilə. Narkomanlar tərəfindən narkotik maddələrin damarlarının qəbul zamanı. İçərisində virus olan qanın və ya qan tempantlarının sağlam adama köçülməsi zamanı. Virusla infeksiyalanmış iğnə ilə sağlam adama damarlarda infeksiyalar zamanı və s. Üçüncü yol isə transplantasiyentlər yolu. Xəstənin xəstə anadan və tindarlı dövrdə zirk vasitəsilə dönə keçməsi, xəstə anadan uşaqan bu xəstəli şiddantansiya yolu ilə keçir. Ümumiyyətlə, biz xəstəliyi kişilərdə qadınlara qismətən 15-20 dənə daha çox rast gəlir. Narkomanlar isə homoseksuallardan sonra da ikinci yer tuturlar. Bundan sonra isə xəstəlik hemofiliyalı xəstələrdə və digər qan xəstəliyi olan insanlarda rast gəlir. Riskli xəstə şəxslərdə, eləcə də virus daşıyıcılarda bu xəstəlik viruslarda ən çox anda spermada və daxilə infolda olur. Belə güman edilir ki, xəstəlik 20-ci əsrin 50-ci illərində mərkəzi Afrikada başlamış və yeni mutant virus yerli əhaliyə pneumonlardan keçmişdir. Afrikadan sonra isə xəstəlik Haiti adalarından sonra isə Amerika və Qərbi Avropaya yayılmışdır. Əylər, giriş virusu hava damcı vasitəsilə insana yoxdur. Yaxşı,
Sen Fenaz danıştın hepatit B, C hakkında. Hepatit B virüsü əmələ gətirdiyi üç olaraq qara ciyərdə insan və qara ciyər hüceyrələrinin məhvinə müşahidə edilə bilən xəstəlikdir. Hepatit B qara ciyərdə yaşayan yalnız insanlarda xəstəlik törədən DNT tərkibli virüsdür. Xəstəlikli xarisə mikrobiyal xəstəliklər, viruslar, bəzi bakteriyalar, qara ciyərin qidalanmasını pozan dərmanlar və sərin əhatə olunmuşdur. Və onunla da olmadı kəskin hepatit B virusu da inkişaf edə bilər. Hepatit C. Hepatit C virüsü əmələ gətirdiyi üç olaraq qara ciyər hüceyrələrinin məhvinə və qara ciyər sirrosunu inkişaf Xəstəlik infeksiyon hepatit C infeksiyon xəstəlikdir. İlk dəfə olaraq xəstəlik müşahidə etmək olmaz. Ancaq kronik hepatitdə bir izləmək mümkündür. Xəstəliklər bir-birindən qan vasitəsilə keçir, ona qarşı heç bir vaksin yoxdur. Əgər bilirik ki, hepatit C, B və C çox təhlükəli bir xəstəlikdir və insanın əsasən ən vacib olan orqanlarından biri qaraciyər zədəliyir. Yaxşı, sonra malaria xəstəliyi haqqında təfəndən danışdım. Malaria xəstəliyi əsasən malaria parazitləri tərəfindən törədilir. Malaria parazitləri insanın qanına keçərək orada yoluxmağa başlayır. Bu yol bütün xəstəliklər insan qanına bir çox xəstəliklərə yol aça bilər. Əsasən insanın qanına düşdükdə, deməli bütün qan dövranını pozur və beyinə daha çox təsir edir. Bilirik ki, ümumiyyətlə insan orqanizmində vacib olan bütün orqanlar vacibdir, amma bütün xarici və daxili qıcıqlara cavab verməsinə görə sinir sistemimiz çox vacibdir. Əsasən bu xəstələr. Nəzakət qan xəstəliyi haqqında danışacaq. Qan insan və heyvanlarda kəskin təbii ocaqlı, epidemik yayılmağa meyilli, qan çöpü tərəfindən törədilən transmissiv infeksiyon xəstəlikdir. Endemik və pandemik yayılma imkanına görə o kəskin beynəlxalq tibbi sanitariya qaydalarının şamil olduğu transmissiv infeksiyon xəstəliklərinin qrupuna aid olunur. Əsasən bu xəstəlik müxtəlif dövrlərdə bəzi ölkələrə əhatə etmişdir. Qan xəstəliyi əsasən təbii ocaqlara xarakterizə olunur. Əsasən bu xəstəliyin 2-6 gün ömrü olur. Bu xəstəlik titrəmə, baş ağrısı, yüksək temperaturla başlayır. Diaqnostika üçün seroloji və bakterioloji üsuldan istifadə olunur. Yaxşı. Əyləşin. Sonra gəl çiçək xəstəliyi haqqında Sarıq bizə məlumat verəcək. Süd çiçəyi xəstəliyinin hepatit virusundan biri törədir. Xəstələrin baş vermə ehtimalı çox yüksəkdir. Praktik olaraq bütün insanlar uşaqlıqda bu infeksiyaya yoluxulur. Xəstələrin çalaməti olaraq insan bədənində səpçilər əmələ gəlir. Səpçi ilk əvvəl xırda qırmızı və çalınma olur. Lakin bir neçə gündən sonra bunlar qabarcığa çevirir. Qabarcıqlar açına qabarcığa çevirir. Süd çiçəyinin qabarcıqları məhkələrin müxtərəf yerlərdir. Həmçinin başın güclü hissəsində ağız və daxil orqanlarının selektiv qışasında əmələ gəlir. Bu xəstəliklər əsasən yüngül keçir, lakin müddəti zəif olan və müxtəlif xəstəliklər nəticəsində zəifləmiş insanlarda bu cür xəstəliklər çox ağır nəticələnə bilər. Dediyimiz kimi, su çiçəyi xəstəliyi, qızılcadır, su çiçəyidir, məhmələ kimi xəstəliklər əsasən körpə uşaqlarda gedir, əyləşmə olur. Körpə uşaqlarda gedir və bu xəstəliyə qarşı insan orqanizmində immunitet yaranır. Ləman gəlsin, sifilis xəstəliyi haqqında danışdın. Sifilis bronki şəkliyə keçən bütün orqanlarda, o cümlədən dərində, sinir sistemində yoluxma əmələ gətirən yoluxucu zörəmi xəstəlikdir. Bu xəstələr əsas növçü qıvrım saf şəkildə hərəkətli solun troponomadır. Onlar əsasən dərdə, sirkli qişalarda olan kiçik zədəmələrdə toxumalara daxil olurlar. Onun jər forması isə məşət formasıdır ki, qaynatılmamış alətlərlə, diş müalicəsində istifadə edən alətlərlə aparıldıqda bu xəstəliyə yoluxma baş verə bilir. Əsasən bütün yoluxucu xəstəliklər kimi 10-12 dövrə olur və klinik gelişik sezas dövrə bölünür. Bu isə əsasən 3-4 həftə, bəzən 9-11 gün, bəzən isə 92 günə qədər ola bilir.
çağırır, burnu axır, baş ağrıyır, qızdırması olur. İkinci həftəsində isə bədənində, ağzında səpkilər əmələ gəlir. Səpkilər əmələ gəlir. Qızılcaya qarşı ən yaxın, qızılcaya yoxlamaq üçün ən yaxşı üsulu peyvənddir. Ən yaxşı üsulu peyvənddir. Qızılcan dişər uşaqları yoluxdurmamaq üçün, qızılcaya yoluxmuş uşaq, qızılcan tam bitirir. Nə qədər bahçəyə qarşıdır ki? Bahçəyə qarşıdır ki? Demək, biz bildik ki, qızılcan xəstəlikdə yoluxucu xəstəliklərdən deyildir. Yaxşı, əyləş olun. Deməli, bütün bu xəstəliklərə yoluxmamaq üçün insan, deməli, hiqiyena qaydalarına rəyət etməlidir. Bayırdan gələn zaman əlləri yox və sabunlu suyla yumalı, şəxsi hiqiyena qaydalarına, dərini təmizliyinə fikir verilmək lazımdır. Dişləri səhər və axşam yatmazdan öncə fırçalamaq lazımdır. Yəni, bütün bu hiqiyenik qaydalara insan rəyət eləməlidir ki, bu xəstəliyə tutulmamaq. Bütün bu yoluxucu xəstəliklərə